Tanınmış cərrah Ramiz Məlikov vəfat edib. Bu barədə onun yaxınları məlumat yayıb. Bugün dünyasını dəyişən həkim Cəlilabad rayonu Şatırlı kəndində dəfn olunacaq. Qeyd edək ki, Ramiz Məlikov uzun müddət 5 saylı şəhər xəstəxanasında çalışıb. Tərtərdə VAZ-2107 və VAZ-21011 markalı minik avtomobillərinin toqquşması nəticəsində bir nəfər dünyasını dəyişib, 3 nəfər yaralanıb. Hadisə Tərtər şəhəri ərazisində qeydə alınıb. Belə ki, qəza zamanı Bərdə rayon sakini 2001-ci il təvəllüdlü Yaqub İspəndiyarov dünyasını dəyişib. Tərtər rayon sakini 2003-cü il təvəllüdlü Emil Ağayev, Ağdam rayon sakini 1995-ci il təvəllüdlü Cəsarət Abışov və Ağdam rayon Orta Qərvənd kənd sakini 2003-cü il təvəllüdlü Ümid Xıdırov isə yaralanıb. Yaralılar Tərtər rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma aparılır.